Adam zerif ketdi evili. Ne gecəniz? Hamma adam rad metro turpistanda neger qız var deyir. Kələsən tapmaysan bir qarı pərlər var. Yəni olan şurda. Qadaylabdı var yox normaldır. Olan qarıb jatır. Normal ha şuna. Bu ana qoşqa ertərək alış kerak. Hamma klubcə atraxı. Nasıl başlasam axırsı bola şuna. Keçəgə ana. Ana bacılar boyab boyab qoyğan ekan hamma klub komentar yazdı. Ha nə məhalı gəlsən ayo. Ta tapdır adamda deyim. Adam nə bir bala qıbcan haydı. Ya bilməyəm qaçan baxdım aşırı. Buna nə qədər? Buna? Uşlan! Uşlan! Ayağım kızıldı dağda! Kalk yapma! Ayağım dağda! Havay! Benim kaçadı oğlu! Ne ben bir adam beri karabizim o! O işlenmeyiz lan ben! Şu an işlenmiş! Çarçap kaldım abi böyle! Vay canım! Vay canım! Vay canım! Gelene gel bu! Hep patajdı patajdı! Buna buna buna! Adamın tuğulup kalay kollarını Filip koyun aşkına. Ne? Hey, parazit, parazit. En ne madem düşündün lan? Ne? Hey, parazit. Uş lan. Ne cüren cüren dur. Parazit, parazit. Sus, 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 sus. Dövüş gel. Canım seni sevarman, seni yaxşı görərman. Əgər borsak Amerika, olur babam şoyazda. Duhtari hamsoya, cibaba var nə qərdi. Nədən otar yaxşı yox, bundan qulin bolsun top. Əgər qoxlasın canım, davay zəkiz payadım. Konuşlaşıb padruşka, davay gittik dəbişka. Sevgənim gəyil boldu, soğuş dola yol boldu. Qolumdaki atır gül, qulin kapar yol boldu. Boldu mu? Boldu. Nozlanma gün ulasan senge solçuk gelmeydi. Vaktini men boylattım palçımamam gaitim. Kuzlarını tortulma senden iki bularsan. Yıduktari hamsoya sen ham beni seversen. Canından ölen sana. Qovar bilə keçəkan qovar. Qaçan, qaçan neger qısqaraman, canımam çıxdı. Canan eləyər mən baldan kilibim tamamı. Tiş qorpmayna. Şonman story kanəsayna.